Xəbər verdiyimiz kimi Astarada rayonun Kişiyəbə qəsəbə sakini 29 yaşlı Şamxal Həsənzadənin dənizdə nəzarətsiz ərazidə çimərkən batması ilə bağlı Fövqəladə Hallar Nazirliyinə məlumat daxil olub. Dərhal əraziyə Nazirliyin kiçik həcmli gəmiləri nəzarət və sularda xilas etmə dövlət xidmətinin xilas ediciləri axtarışa cəlb olunub. Axtarışlar gəncin batdığı yerdə, eləcə də dənizin 1 kilometr ərazisində aparılıb. Gəlmişdik tezdən bura. Saat odasa 2-nin yarısı saat. Gəldik. 3 nəfər düşdük suya, kimməyə getdik, uzağa getmişdik. Harasa çənəyə kimi çatırdı su, gəzə-gəzə. Getdik, bir dəfə gəldik çıxanda, oğlan gəldi, bizə dedi ki, uzağa getməyin də. Dedik, bir uzağa gedirik, biz kim şey eləyik də, ayağımız yerə dəyir. Gəldi çıxdı, vurdu gözümüzü quma. Quma vurandan sonra oğlan gəldi çıxdı. Getdim, keçdim, onu getdim qabağa. Harasa ondan bir 50 metr qabağa gedəndən sonra su çatırdı çənəmə. Dedim ki, tuzumu təmizləyim, qaydım dala. Dala qaydanda oğlan qışqırdı, onun yanında olan adamlar qışqırdı. Mən də içdim, oji onda çatanda gördüm su buradandır. Oğlan yoxdur. 29 yaşlı Şamxal Həsənzadə nişanlı idi və payızda toy olacaqdı. Günortadan sonra olub da, təxminən 3-dən sonra belə bir hadisə ilə üzləşiblər. Demək olar ki, nişanlı idi. Daha doğrusu, hətta nişanlısını evdə qoyub qaynanası. Qoyub, gəlib, mən gedim dənizə çimib, qayıdaram. 23 saat axtarışdan sonra gəncin meydi batdığı yerdən 800 metr aralıda tapılıb. Meyd daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Qeyd edək ki, bugün Fövqəladə Hallar Nazirliyi bir daha əhaliyə müraciət edərək, küləkli hava şəraitində dənizə girməyin təhlükəli olduğunu xatırlatmış və müvafiq təhlükəsizlik qaydalarına ciddi riayət etməyə çağırmışdı. İlkin Rzaev, Rövşən Almazoğlu, Süphan Şərif, APTV Astara.